Yapon ki Yapona kişi. Buna bax. Maşına görə qoyub. 1-2 sadə motora 4 çəkən qoyub. Deməli bax bu 4 çəkəndir. Bu da adi rejimdə 2 çəkən qabaqlar. Nissan Note. 4 çəkən ya kişi. Dirsəkliyimizə kimi var. Qəşəng, yüksək səviyyədə. Android monitor. Eyni zamanda start stop, açarsız daxil olma. Qardaşım, yüksək səviyyədə. Yəni hər şey var. 40 min kilometr maşın yol gedib, 40 min kilometr və avtomobilin qiyməti 4900 manatdır. Maşının vidi də var. Mən əslində Nissan Note-ların arasından daha çox bu Rideri bəyənirəm. Bilirsiniz niyə görə? Bax bu radiator barmaqlıqlarına görə. Çox qəşəng, çox miniatürdür. 3 dənə. Vso. Rahat. Artıq əski heç nə yoxdur. Və maşına mən deyərdim ki, vid verəndə elə bax bu elementdir. Bu maşına vid verən növbəti komponent bax budur. Növbəti tema, növbəti detal bax budur. Spoiler, yəni özünə məxsus spoiler. Bu maşın yüngülvari vid istəyir. Bu hələ zavoddur da, stokdur. Buna bir dənə lipdən, zaddan, oradan, buradan normal bir dənə body eləyirsən buna olur. Baden-Badenin mavi gecələri. Və bu avtomobili əldə etmək üçün isə əlbəttə ki, Avto Express Bakıya zəng eləyəcəksiniz. 055 411 97 97. 055 413 97 97. Və bu avtomobili alan şəxslərə yazılı, rəsmi kağızın üzərində zəmanət də veriləcək. Rulevoyuna, korobkasına və motoruna.